Şimali Koreya dünyanın ən maraqlı və qəribə ölkələrindən biridir. Həyat tərzi, idarə etmə tərzi və qapalı ölkə olması bütün dünyanın diqqətini çəkir. Şimali Koreyada baş verən bəzi hadisələr doğrudan da eşidənləri heyrətə gətirir. Bu videoda Şimali Koreya haqqında sizi dəhşətə gətirəcək bir neçə faktı öyrənəcəksiniz. Gəlin bu qəribə ölkəyə bir səyahət edək. 1. Dinsizlik. Şimali Koreya rəsmi olaraq ateist dövlətdir və əhalinin əksəriyyəti ateistdir. Əhalinin 71%-nin ateist olduğu Şimali Koreyada çox olmasa da, protestan məzhəbindən olan xristianlar da var. Cənubi Koreyada xristianlığın sürətlə yayılmasına baxmayaraq, Şimali Koreya bu mövzuda sərt və mənfi münasibəti ilə dünyada xristianların ən çox təzyiqə məruz qaldığı ölkələr siyahısında birinci yerdədir. Bu ölkədə dini kitablar oxumaq qadağandır. Ölkədə əlavə olaraq 12% Çindoizm, az sayda Koreya şamanizmi və Budizm var. İki. Zenit silahı ilə idam üsulu. Ölüm cəzası Şimali Koreyada ümumi cəza növüdür. Şimali Koreya administrasiyası tərəfindən hər il idam edilən insanların dəqiq sayı məlum deyil. Lakin idamlar maraqlı üsullarla həyata keçirilir ki, beynəlxalq ictimai rəydə səslənsin. Cənubi Koreya mətbuatının məlumatına görə, 2016-cı ildə administrasiyaya qarşı olduqları deyilən Kənd Təsərrüfatı naziri Hwang Min və Təhsil naziri Ri Yong-jin qeyri-adi şəkildə idam edilib. İki dövlət məmuru digər dövlət məmurlarının gözü qarşısında zenit silahları ilə idam edilib. Sonrakı illərdə bir çox ismin bu üsulla idam edildiyi barədə ictimaiyyətə məlumat verilmişdir. 3. Saç modeli qadağası. Şimali Koreyada könüllü saç kəstirmək qadağası da var. Yəni, bərbərə gedərək saçınızı istədiyiniz kimi kəstirə bilməzsiniz. Kişilərə saçlarını uzatmaq tamamilə qadağan olunur. Qadınlar üçün vəziyyət biraz fərqlidir. Subay qadınlar heç bir şəkildə saçlarını uzada bilməzlər. Lakin evli qadınlar müəyyən şərtlərlə saçlarını uzada bilərlər. Bu ölkədə kişilər üçün 10, qadınlar üçün isə 18 saç kəsimi forması icazəlidir. Bütün ölkədə saç boyası qadağandır. 4. İctimai idam üsulu. Şimali Koreyada qeyri-insani idamlar təkcə yüksək səviyyəli dövlət məmurları üçün deyil, sadə bir Şimali Koreya vətəndaşı da minlərlə insanın gözü qarşısında idam edilə bilər. 2007-ci ildə bir fabrik müdiri atasının kimdən əvvəlki hökumətin bir hissəsi olduğuna görə idam edildi. Good Friends adlı xeyriyyə təşkilatına görə, fabrik rəhbərinin də özəl investisiyalar etdiyi və beynəlxalq telefon danışıqları etdiyi iddia edildi. Lakin bir çoxları həbs düşərgələrində idam edilərkən, fabrik müdiri bir stadionda 170 min insanın gözü qarşısında idam edildi. Üstəlik, stadionu tərk etmək istəyən 6 nəfər əmrə tabe olmadıqları üçün öldürülüb. 5. İnternet qadağası. Şimali Koreyada bir çox qadağalar kimi internet qadağası da var. Yəni xəbərlər, sosial şəbəkələr və s. ancaq xəyal edə biləcəyiniz şeylərdir. Bu ölkədə cəmi bir daxili şəbəkəyə qoşulmaq mümkündür ki, bu da ictimaiyyət üçün deyil, yalnız dövlət məmurları üçün əl çatandır. Səbəb olaraq göstərilən bəhanə isə insanların başqa ölkələrdə baş verən pis hadisələri görməsi və onlardan mənfi nəticə ala biləcəyi ehtimalıdır. 6. Televiziya qadağası. Şimali Koreyada TV-də istədiyiniz hər hansı bir filmə və ya verilişə baxmağınız mümkün deyil. Bu ölkədə yalnız dövlətin sözcüsü və təbliğatını aparan dövlət kanalları var. Ölkədə televizorlar elə istehsal olunur ki, onlar yalnız dövlət kanallarının tezliyini alır. Yayımlanan verilişlər isə dövlətin seçib təsdiq etdiyi verilişlərdir.
Hətta bu ölkədə Cənubi Koreyanın televiziya kanallarına baxdıqlarına görə idam olunanlar da var. 7. Şəxsi nəqliyyat qadağası. Bu ölkədə hər kəs istədiyi kimi şəxsi nəqliyyat vasitəsi ala və istifadə edə bilməz. Nəqliyyat vasitəsinə ancaq dövlət və ordu sahib ola bilər. İnsanların ictimai nəqliyyatdan başqa alternativi yoxdur. Əhalinin çoxu şəhərdə ictimai nəqliyyatdan başqa alternativ olaraq ancaq velosipeddən istifadə edə bilir. Bu cəzanın əsas səbəbi vətəndaşların Çin və ya Cənubi Koreyaya qaçmasının qarşısını almaqdır. Bununla belə iqtisadi amilin də təsiri olduğu iddia edilir. Səkkiz. Sosial siniflər. Sosial siniflər qanunla tanınan statusdur. Bu siniflər insanın nəslindən gəlir və alacaqları təhsildən tutacaqları işə, hətta yemək imkanından təmin ediləcək sağlamlıq vəziyyətinə, evlənəcəkləri insanlara qədər hər şeydə söz sahibidirlər. Üstəlik, sonradan bu statusların dəyişdirilməsindən söhbət gedə bilməz. Doqquz. Geyim qadağası. Şimali Koreyada geyim qadağası da var. Levis brendi, cins şalvar və ya gündəlik geyimlə küçəyə çıxmaq da cinayət sayılır. Çünki insanların arasına diqqətsiz şəkildə çıxmaq cəmaət arasında hörmətsizlik kimi qəbul edilir. Yəni istədiyiniz bir paltarı geyinib gəzə bilməzsiniz. On. Siyasi qadağa. Hazırda ölkədə tək başına iqtidarda olan Koreya İşçi Partiyasından başqa hər hansı digər siyasi quruma və ya təşkilata getmək qadağandır. Əgər kimsə buna cəsarət edərsə, nəticələri ölüm cəzasına qədər gedəcək. Ölkə qurulduqdan bəri bir ailənin hakimiyyəti ilə idarə olunur. Əgər buna idarə demək mümkünsə. Şimali Koreya haqqında əslində danışılacaq çox şey var, amma danışmaqla qurtarmaq olmaz. Əlavə olaraq bu ölkədə səyahət qadağası, elektrikin fasilələrlə verilməsi, çox ağır həyat şəraiti və sair var. Əslində insan özü özünə düşməndir. Bu qanunları yazanlar da, tətbiq edənlər də insanlardır. Beləcə daha bir videonun sonuna gəldik. Sevgi və hörmətlə mən Yusif İsaq.